Bir çoxunuzun da bildiyi kimi artıq Mortal Kombat filminin ikinci bölümü çıxıb. Gedirəm indi ona baxmaq, amma elə çox gözləntim yoxdur da. Çünki bu filmi başlayanda birinci bölümünü izləyəndə, həm də lap köhnə versiyasını izləyəndə o qədər gözləntiyə girmişdim ki, yəni çox mükəmməl bir şey gözləyirdim də. Bir növ Harry Potter və Star Wars kimi belə bir dünya yaradacaqlarını falan düşünmüşdüm, amma izləyəndə bütün xəyallarım yıxıldı da, yəni. Köhnə versiya lap bərbad idi. Effektlər falan dəhşət. Yeni versiyada effektləri qəşəngdir, amma hekayə deyil, nə bilim, maraqlı gəlmir mənə çox. Tək izləmə səbəbim yəni Hiroyuki Sanada idi. Hal-hazırda da odur bu arada. Yəni sırf ona görə dözmüşəm bu qədər filmə və cizgi filmdə izləmişdim. Səhv eləmirəmsə 3 dənə falan. Heç birini bəyənməmişəm bu arada. Yəni ən azından birini bəyənsəm maraqla davam eləyərdim bəlkə, amma heç bir bölümü sevməmişəm. Buna baxmayaraq davam eləyirəm yenə də. Sən nələrə qadirsən Hiroyuki Sanada? Gedirəm izləməyə. Get over here! Şükür düşündüyüm qədər bərbad değildi, amma yəni o dərəcə sevdiyim bir film də olmadı. Yəni Mortal Kombat'ın ümumiyyətlə bütün filmlərindən heç bir gözləntim qalmayıb da artıq. Üstəlik bu bölüm elə bitdi ki, 3-cü bölümə də yer qoydular və 3-cü bölümdən də heç bir gözləntim yoxdur. Yəni Mortal Kombat eləyən həmin o soundtrack'i işlətməmək hansı ağıllının ideyası idi? Filmin sonunda qoydular mahnını. Yəni o qədər döyüş səhnəsi var idi. Ən azından birində istifadə eləyərdilər də bunu. Film bitəndə istifadə elədilər. Yəni onda da nə mənası var? Yəni Mortal Kombat'ın ruhunu daşıyır da bu. Yəni məncə mütləq istifadə eləməliydilər də ən azından sonuncu döyüşdə, çünki önəmli idi də o bir növ. Üstəlik Kane obrazı birdən-birə düzəldi, yaxşı adam oldu. Birinci bölümdə əclafın biri idi. Hələ bu obraz birinci bölümdə önəmli biri idi. Yəni ən azından çox səhnəsi var idi. Amma burada həm səhnəsi az idi, həm çox mənasız bir şəkildə öldü. Yəni bu obraz belə ölməyi haqq eləmir də. Çox yan plan olan obrazlar kimi öldü. Yəni nəticədə bu obraz Skorpionun nəslindən olan biridir. Onun qanını daşıyır. Yəni damarlarında Skorpion qanı axan bir adam belə ölməli deyildi axı. Nəsə yenə də Hiroyuki Sanada üçün dözdüm, nə də olsa. Baxmayaraq ki, 10 dəqiqə olar səhnəsi ya yox. Döyüş səhnələri pis deyildi, amma məncə daha da yaxşı ola bilərdi. Xoşuma gələn bir məqam o idi ki, digər filmlərdən obrazların adını çəkirdilər. Ya film, ya serial, ya da obraz. Yəni maraqlı idi. Məsələn, Squid Game-in adını çəkdilər. Sonra Gandalf, Dumbledore, Voldemort, Pennywise. Bir də John Wick. Bunların adı çəkildi. John Cage aktyor olduğuna görə bu mövzuda danışmağa təbii ki, çox normaldır. Amma Voldemort'u deyən o değildi bu arada. Kane o idi. Yanındakı adamı Voldemort'un heç də xoş olmayan bir yerinə bənzətdi. Yəni. Nəysə. Növbəti videoda görüşərik.